Neftçala rayonunun 4 kəndinin elektrik şəbəkəsi yenidən qurulur. Rayonun Qaraqaşlı, Beşdalı, Cəngan, Ərəb Qardaşbəyli kəndlərində işlərə başlanılıb. Ötən əsrin 60-cı illərindən istismarda olan 4 kəndin elektrik şəbəkəsi tamamilə yenidən, müasir formada qurulacaq və abonentlər keyfiyyətli, dayanıqlı və fasiləsiz elektrik enerjisi ilə təchiz olunacaq. Bu kəndlərdən başqa rayonun Mayak 1, Qırmızı Şəfəq və Yenikənd kəndlərində də tezliklə işlərə start veriləcək. Xatırladaq ki, Azərçıq Açıq Səhmdar Cəmiyyətinin investisiya layihəsi regionlarda 100-dən çox kəndi əhatə edir.